bütün abituriyentlərə. Ölkəmizdə bütün təcili yardımlar bir mərkəzə birləşdirilir. Təcili və təxirə salınmaz tibbi yardım stansiyası, Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyası, təcili yardım avtobazası, eyni zamanda təbibin tabeliyində olan digər tibb müəssisələrinin təcili və təxirə salınmaz tibbi yardım stansiyalarının ştat vahidləri ləğv olunub. Təbibdən verilən məlumata görə bütün təcili yardımların mərhələli şəkildə yeni yaradılan Respublika təcili tibbi və təxirə salınmaz yardım mərkəzi publik hüquqi şəxsə birləşdirilməsi prosesinə başlanılıb. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzi yaradılmışdır. Məqsəd xidmət keyfiyyətinin beynəlxalq səviyyəyə yüksəldilməsi, bu istiqamətdə fəaliyyət göstərən əməkdaşların bilik və bacarıqlarının eyni dərəcədə artırılması idi. Bundan əlavə yeni mərkəzdə vahid standartlar əsasında iş prinsipi qurulacaq və sistem daha optimal və daha keyfiyyətli formada əhali üçün əlçatan olacaq.